Prezident İlham Əliyevin dünən Nazirlər Kabinetinin iclasında səsləndirdiyi fikirlər artıq ölkə ictimaiyyəti arasında geniş müzakirələr yol açıb. Dövlət başçısının vacib bilib toxunduğu məsələlərdən biri də azalan bilet qiymətləri idi. Mövzunu İlkin Kərimov davam etdirir. Aviabiletlərin qiymətinin baha olması müzakirə mövzusudur. Prezident son müşavirədə xidmət səviyyəsinə baxmayaraq, azalan təyyarə biletlərinin qiymətlərinin digər ölkələrə, şəhərlərə nisbətən baha olması məsələsinə diqqət çəkib. Azərbaycanın yanacağı özü istehsal etməsinə baxmayaraq, yəni azal, ucuz qiymətə aviasiya yanacağı aldığı halda, üstəlik dövlətdən subsidiyalar aldığı təqdirdə biletlərin niyə baha olması barədə sual edib. Azərbaycanda bütün təyyarələr dövlət büdcəsinin hesabına alınır, bütün aeroportlar dövlət hesabına tikilir, şərait də dövlət hesabına qurulur. Şəffaflığın təmini, qiymətlərin tənzimlənməsi üçün Prezident Hökumət Maliyyə Nazirliyi, İqtisadiyyat və Sənaye Nazirliklərinə tapşırıq verib. Ekspertlər düşünür ki, bu istiqamətdə əsas iş İqtisadiyyat və Sənaye Nazirliyinin üzərinə düşəcək. Bu nazirliyin tərkibində fəaliyyət göstərən anti-inhisar departamenti bu məsələni nəzarətdə saxlamalıdır. İndiki halda azal təbii inhisarçı hesab olunur. Azərbaycanda bir sıra inhisarçı qurumlar kimi, məsələn metro, dəmir yolu və s. fəaliyyətini dövlət tənzimlədiyi kimi, azalın da fəaliyyətinə dövlət nəzarət etməlidir. Hazırda Azərbaycanda azala rəqib yoxdur və nəticədə sərnişinlər ya onun bahalı biletlərini almalı olurlar, ya da qonşu Gürcüstana gedib oradan daha ucuz qiymətə bilet əldə edirlər. Məsələn, xarici avia şirkətlərdən birinin Tiflis-Bakı-Dubay reysi Bakı-Dubay reysindən ucuzdur. Hərçənd ki, bu reyslə hərəkət edən təyyarələr yanacağı da Bakıda alırlar. Mən məsələn çox vaxtı Ukrayna hava yolları ilə uçuram. Çünki ucuzdur birincisi. Heç Bakıya uçmuram, uçuram Promoy Gürcüstana, Tiflisə. Tiflisdən də bura gələrəm. 2 qat, 3 qat ucuz gəlir. Gitsin Tiflisdən ucuzdur. İstisindən. Mən Tiflisdən uçmamışam, no, hamı da deyir ki, o ilə ucuzdur. Nə qədər fərq edir qiymətdə? Daha çox fərq, mənə elə gəlir ki, lap çox fərq edir. Düzümü desəm Türkiyəyə, Rusiyaya qiyməti daha aşağı eləmək olar, çünki məsafə azdır, qiymət isə bahadır. İqtisadçıların hesablamalarına görə Azərbaycanda təyyarə bileti maya dəyərindən bir neçə dəfə baha qiymətə müştəriyə təklif olunur. Məsələn, araşdırmaya görə Bakı-Moskva bir tərəfli gediş biletinin maya dəyəri 100-120 manatdır. Azal həmin bileti 2 qat baha, 250 manata satır. Bütün dünyada qəbul olunmuş, maya dəyərinin üstünə gəlməlidir 20%-dən çox yox. Adətən 12%, qərb ölkələrində 12%-a qədər eləyirlər onu. Olsun indi bizdə 20%. Yoxsa sən 5 dəfə, 3 dəfə bunu artırasan, bu elə şey ola bilməz axı. Xarici avia şirkətlər eyni istiqamətə fərqli qiymətlər təklif eləyirlər. Əvvəla onlarda uçuşları həyata keçirən şirkətlərin sayı daha çoxdur və bu rəqabət mühiti yaradır. İkincisi, xarici şirkətlər xidmət səviyyəsi yüksək olan reyslərlə yanaşı daha qənaətçil, məsələn, sərnişinə yemək təklif edilməyən ucuz biletlərlə təklif edirlər. Belə şirkətlərdə biletin qiyməti onun nə vaxt rezervasiya edilməsindən, onun qiymətinə yeməyin daxil olub-olmasına və s. asılıdır. Bir sıra iri şirkətlər isə özlərinin daha az xidmət göstərən, amma daha ucuz uçuşlar həyata keçirən şirkətlərini də yaradıblar. Azərbaycanda aviabiletlərin qiymətinin baha olması ölkəyə turist axınını da əngəlləyir.